Salam dostlar, xoş gördük hər birinizi. Bu günləri mayın 14-ü saat 20:20-də Xənnas filminin yaradıcı heyəti, rejissor Elvin Abdullah da daxil olmaqla 28 molda yerləşən Cinema Plus-da filmin saat 20:20-də baş tutacaq seansını izləyəcəklər. Mən də qərar aldım ki, bu şansı əldən verməyim və filmin rejissoruna bir neçə sual ünvanlayım. Sən yenə buradasan, təşkilə. Və burada təbii ki, bədiləşdirilmiş motiv, bədiləşdirilmiş hadisələrdir. Yəni burada əslində dinin tam özü ilə uyğunlaşmayan məqamlar ola bilər. Bu normal qəbul olunmalıdır. Necə ki, xarici istehsalı filmlərdə xristiyan dininin elementlərindən istifadə edirlər, amma bəzən hətta onların da öz dinlərinə zidd gələn, dinləri ilə uyğun gəlməyən məqamlar olur. Yəni bu sualın birinci hissəsidir ki, bu bədii əsərdir, lütfən buna belə yanaşaq film kimi yanaşaq. İkinci məsələ, onların əslində intiqamını mümin cinlər almalı idi. Yəni məntiqlə sən dediyin məsələ doğrudur, düzgündür. Amma nəzərə alsaq ki, mümin cinlər mümindir və Allahın dediyi əmrlərdən etmə dediklərini etməz, et dediklərini edən cinlərdir. Yəni dolayısıyla da o insanlara fəsarət yetirməməli idi. Bəli, yetirməməli idi, öldürməməli idi, çünki öldürmək ən böyük günahlardan hesab olunur. Və biz bu bədii qarmaşadan necəsə çıxmalıyıq. Və biz daha məntiqli yolunu tapdıq ki, orada insanların başına oynasanlar kafir cinlərdir. Və orada əgər filmə diqqətlə izləsələr, baxsalar görərlər ki, orada mömin obraz, yəni Vüsal öz dialoğunda bildirir ki, burada o qədər mömin insanları öldürüblər, burada o qədər insanları qətl etdiriblər ki, kafir cinlər belə yerləri sevir. Yəni artıq kafir cinlər o biz bildiyimiz kimi bizim əqidəyə görə ümumiyyətlə cinlər bizlə bərabər yaşayırlar. Hal-hazırda mən sizə müsahibə edirəm, o bizim ətrafımızda cinlər var. Paralel yəni, bizlə paralel aləmdə. Bəli. Yəni bu Qurani Kərimin iddia elədiyi bir məsələdir. Və həmin evdə də həmin evdə baş verən hadisələrə görə oradakı oranı mömin cinlər tərk edib, yəni bizim dramaturji vəziyyətə görə mömin cinlər tərk edib, kafir cinlərsə o mömin insanlara verilən əziyyətə baxıb, ləzzət aldıqlarına görə o evdə məskən salıblar. Və kafir cinlər üçün də fərqi yoxdur. İstəyir zabit olsun, istəyir mömin olsun, istəyir inanan olsun, istəyir inanmayan olsun. Onlar sadəcə insanlarla, belə demək olarsa, məzələnmək, oyun oynamaq və onları maksimum incitməklə həzz alırlar və öz mövcudluqlarını belə təsdiq edirlər. Ona görə də biz qərara gəldik ki, orada məhz kafir cinlər olsun ki, həm zabitləri də onlar öldürürlər, çünki onlar üçün fərqi yoxdur, onlar üçün əsas məqsəd öldürməkdir, kimi öldürməkdir. Həm zabitləri də onlar öldürürlər, həm də həmin zabitin nəslini öldürməkdən həzz alan cinlərdən, xənnaslarına gedir söhbət. Yəni, ona görə kafir cinlər olur.
Biz filmi çəkməmişdən əvvəl bütün demək olar ən məşhur öndə gedən zindarlarla görüşdük. Bu işlə məşğul olanlarla görüşdük. Qara tərəfi ilə məşğul olanlar heç biri ilə görüşmədik. Sırf ağ maddiya ilə sizin dilinizdən desək. Yəni sırf Qurani Kərim ayələri ilə pis qüvvələri uzaqlaşdıran zindarlarla görüşdük. Və onlar zeytun yağını xüsusi ilə qeyd elədilər. Ki zeytun yağına dua oxuyanda zeytun yağı belə magical bir eleksirə çevrilir. Yəni sehirli bir şeyə çevrilir. Həqiqətən də belə bir şey var imiş. Var, yəni bu ya İslamın içində olmasa da, Qurani Kərimin, İslamın şəriət məsələlərinin içində olmasa da, həmin o cinlərlər bu üsuldan istifadə edirlər. Və ona görə də biz film real olsun deyə bu üsuldan istifadə elədik. Bu qara magiya deyil, bu sırf belə deyim, Allahın tərəfində olan cindarların, Allahın tərəfində olan ağ maniyadından istifadə edən insanların bizə önərdiyi məsləhət idi ki, siz orada zeytun yağından istifadə edə bilərsiniz. Mən misal verdim, sırf orada şamların yandırılması və daha çox zeytuna görə yox da, o dairə formasının olması. Biz daha çox xarici dinlərdə bunu görürük ki, satana ilə bağlı, iblislə bağlı nəsə bu formalarda istifadə olunur. Düzdür, bir balaca oxşarıq var orada məsələdə, amma bu sırf yenə o əvvəl qeyd elədiyim məsələdir ki, bu sonuçta bir bədii filmdir. Yəni biz orada, məsəl üçün, çox vaxt qorxu filmlərini belə izah edirlər ki, deyir ki, bir dost obisinə deyir ki, sənə xəbərin var, o evdə cinlər var, o da deyir ki, onu da ora getməyək, sonra kino qutardır. Yəni, belə olmalıdır reallıqda. Kim cin olan evə gedər ki, yəni, bu təbii bir məsələ. Və bu filmdir deyə, orada həm də görüntü olmalıydı, göstərici olmalıydı, yəni insanları vizual cəhətdən özünə çəkən şeylər olmalıydı. Ona görə o şamların yanması falan düzdür, o İslamda olan bir şey deyil belə baxanda ki, şamı yandırasan, qoyasan belə dörd tərəfindən, mütləq dairəvi bir şey çəkilməlidir. Belə bir ayin biz eşitməmişik, yəni İslamda yoxdur. Amma sırf vizual cəhətdən bu məsələni həll eləmək üçün, bədiləşdirmək üçün biz onu üstünləyik. Janrdan bir janrı seçib axıra qədər onunla getmək fikrində deyiləm. Amma məqsədim birdir, axıra qədər o məqsədlə getmək fikrindəyəm. Məqsədim də budur ki, janrı müxtəlif olsa da, yalnız bəşəriyyətə və cəmiyyətin müsbət tərəfə dəyişilməsinə xidmət edən filmlər çəkərək bu işi sona qədər davam etdirməyə inşallah planlaşdırıram. Onun janrı heç bir aidiyyəti yoxdur. Əsas mesajı cəmiyyətə və bəşəriyyətə müsbət şəkildə təsir edən film olsun. O dramada ola bilər, komediyada ola bilər, melodramada ola bilər, fantastikada ola bilər, istənilən janrda da ola bilər və mistikanı davam etdirmək olar. Əsas odur ki, filmin cəmiyyətə müsbət bir töhfəsi olsun. Məqsəd budur. Çox sağ ol, minnətdaram. Baxanlara da təşəkkürümü bildirirəm. Sağ olun.